Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump və ölkənin vitse prezidenti Mike Pence-in katıldığı müzakirələr siyasi tədbirlər konfransının iştirakçılarının birində yeni növ koronavirus aşkar edilib. Bildirilir ki, həmin şəxs Trump və Pence ilə ünsiyyətdə olmayıb. Həmçinin əsas zaldakı tədbirlərdə iştirak etməyib. Trump administrasiyası vəziyyətdən xəbərdardır və biz müntəzəm olaraq bütün zəruri dövlət rəsmiləri ilə əlaqələri davam etdirəcəyik, deyə konfransın təşkilatçıları tərəfindən yayılan məlumatda bildirilir. Qeyd edək ki, konfrans Vaşinqtonun yaxınlığında fevralın sonlarında keçirilib. Amerika Birləşmiş Ştatları lideri tədbirin yekun günündə çıxış edib.